Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tovuz rayonunun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun cinayet işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Big Az Milli Aza istinadən xəbər verir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsində hakim Dadaş İmanovun sədirliyi ilə baş tutan prosesdə İlkin Süleymanovun istintaq zamanı verdiyi İlkin ifadəsi ilə bağlı araşdırmalar aparılıb. Qeyd olunub ki, İlkin Süleymanov istintaq zamanı 4 dəfə ifadə verib. Bu ifadələrin ikisi ondan şahid qismində alınıb. İlkin Süleymanov 2020-ci il yanvarın 8-də şahid qismində verdiyi ifadəsində qətli törətməsini inkar edib. Daha sonra yanvarın 10-da yenidən şahid qismində dindirilib. Bundan sonra isə onun şübhəli şəxs və təqsirləndirilən şəxs qismində ifadə verdiyi məlum olub. İlkin Süleymanov ifadəsində qeyd edib ki, Tovuz rayon polis şöbəsinin o zamanki rəis muavini Şahlar Cəfərov tərəfindən təhdid olunub. Onun ifadəsinə görə Cəfərov "Bura 50 nəfər silahlı şəxs gətirərəm, sənin üçün başqa cür olar" deyə onu təhdid edib. İlkin Süleymanovun vəkili Əlibaba Rızayev deyib ki, Şahlar Cəfərov da digər vəzifəli şəxslər də müvəkkilinin cinayətlə heç bir əlaqəsinin olmadığını biliblər və bu səbəbdən ondan təzyiq altında etiraf edici ifadələr alıblar. Şahlar Cəfərov fikirləşib ki, İlkin Süleymanov hadisə yerində ifadə verən zaman orada qohumlarını, yaxınlarını görər, qışqırar ki, mənim bu cinayətlə əlaqəm yoxdur, mənə işgəncə verirlər. Şahlar Cəfərov əvvəlcədən İlkin Süleymanovu təhdid edib, deyib ki, ora əli silahlı adamlar düzərəm.